Dostlar, bugün sizinle HTML'de formattingleri size danışacağım. Yani her hansı yazı stilini düzeltmek için hansı taglerden istifadə olunur onu diyeceğim. Birbaşa videoya geçmek istedim dersen. Birincisi M'den başlayalım. M əyri yazdırır. Məsələn, M tagi yazsaq. Görək, həqiqdən nə tərs çıxır. Görürsünüz, yaxınlaşdırmışam. Əyri yazır. Sonra buna oxşarını yazaq. I var. I də əyri yazır. I təqi yazsaq. Burada gəlir ki, I təqi. Görürsünüz, bu da eyni şeylərdir yani. Bu ikisi eynidir. Belə qoyaq, daha anlamlı görsənsin. Sonra var, mark var. Bu highlight yazmaq istifadə. Amma birbaşa yaza bilməz. Yəni, belə yazasın. Sonra bunun içində yazsınız mark təqi. Belə yazanda görürsünüz. Olmadı. Bak belə. Sonra bundan əlavə var. Məsələn, böyük yazmaq üçün big-dən istifadə olunur. Qırmızı rədə gəlir, amma bilmirəm. Amma səhv deyil. Sadəcə öz-özünə qırmızı eləyir. Yəqin bunu proqramı düzəldən, yəni bu Visual Studio düzəldən, yəni belə eləyir. Bir təqi, yəni heç bir narahatçılıq olmasın. Bu qırmızı rədə olmasın, onun səhv olmasına bəraət vermir. Buradan belə eləməyi unutdum. Bundan sonra da belə eləyək. Ki qoy aşağıya düşsün, belə qarşılıq çıxmasın. Yəni yana qoyub bu arada. Belə. Baxın, big tag-ı da belədir. Yəni digərlərinə baxanda normal yazışdan daha böyük görsənir. Balaca üçün də yəni məntiqə small lazımdır. Small tag-ı yazsaq. Baxırsınız, digərlərinə baxın, baxın. Daha balacadır. Sonra bunlardan əlavə var. Məsələn, paragrafın P var. Məsələn, hər hansı. Baxın, burada İstiklal marşını götürürüm. Niyə indi deyəcəm niyə bunu götürürəm? Çünki P-nin oxşarı var burada. Ondan bunu P-lə həmin təqi ayırmaq istəyirəm. Bu lazımdır. Baxın indi məsələn Qorxma Sönməz bu şafaqlarda yüzən al sancaq deyə şeirin ilk sətrindən son sətrinə kimi ümumi hamısı bir cümlə olaraq götürülür. Nə demək istəyirəm? Yəni bunu demək istəyirəm. Yəni burada bunu belə-belə eləsəydik, görürsünüz bir cümlə kimi gedir. Amma şeirin özü nətər idi? Məsələn, belə də qalsın, belə şeir kimi qalsın istəyirsinizsə, belə eləmirsiniz. Bunun yerinə pre yazırsınız. Pre-nin içində yazsanız, olduğu kimi də qalacaq. Belə. Gördüyünüz kimi. Bundan sonra nədir? Sonra nə edə bilərəm? Var məsələn, sub. Bir də var sub. Nədir bunlar? Sub indeksündür, sub qüvvətsündür. Məsələn, bunu belə yazmaq olar. Bunun içində 2 yazsaq, bunun içində 2 yazsaq. A, məsələn, A. A. İndi buradan göründüyü kimi, baxın. B-lə qoymağı unutdum. B-lə qoyaq ki, tam başa düşək. B-lə slash deyək. Aha, baxın. Bu indeks yazır, sub. Sub qüvvətdə yazır. Sonra nə var? Bunlardan əlavə var del. Del çox işləmir, amma professional elə web developerlar işlədir. Bunun hələ date time-ı da var. Date time bunun vaxtını qoymaq üçündür. Nə demək istəyirəm? Yəni del hər hansı bir saytda sonradan əlavə olunmuş, daha doğrusu sonradan silinmiş şeylərin göstərmək üçün istifadə olunur. Del delete sözündən gəlir. Del silinərək sözü göstərmək üzərinə xətt çəkir. Belə yazmaq olar. Del tagi. Baxın gəldi. Yəni üzərinə xətt çəkilmiş formada göstərilir. Sonra bundan əlavə var. Ins bunun əksidir. Bunda date time olur. Bəli. Yəni nə vaxt bunu silmişəm, nə vaxt əlavə eləmişəm. Bu silmək üçündür, bu əlavə eləmək üçündür. Buna da ins məsələn etiketi yazaq. Etiketi yazandan sonra burada baxırıq. Baxın, ins etiketi. Altına xətt çəkilmiş, yəni bu sonradan gəlib. Nə mənada? Məsələn, belə deyim də. Del tagi o mənaya gəlir ki, məsələn, hər hansı del tagi deyəndə ins etiketi del tagi o deməkdir ki, məsələn, del tagi məsələn 2021-ci ildə sizin bir məsələn tək ki, onlayn saytınız var və onlayn saytda nəsə satırsınız. 2020-ci ildə qiymətlər başqa idi, 2021-də başqa oldu. Dekabrın 29-undan bir dənə şey paylaşdınız. Orada 2020-ci ilə aid şeylər var. 2021-də dəyişdi tutaq ki, yanvarın 1-dən. Onda del tagı ilə
2020'ni Delta akıntısına alırsınız ki bu 2020'ci ilə heç bir adət yoxdur. Ona görə insanlar başa düşür ki bu 2020'ci ilə heç bir adət yoxdur. Ona görə də yeni nətədir 2021'ci ilə şeyiniz qarışdırmayacaqlar. Məsələn ins etiketi var. İns etiketində məsələn orada tutaq ki, 2020'ni silmək istəmirsiniz. Üstünə xətt çəkmir. Hələ birbaşa 2021 yazırsınız. Və bunu da yeni əlavə olduğunu göstərmək istəyirsinizsə, ins etiketinizinə həmin 2021 yazırsınız. Datetime'de onun nə vaxt dəyişdiyini, nə vaxt dəyişdirdiyinizi göstərirsiniz. Deyirəm, bu çox da istifadə olunmur, amma yenə siz bilindən yaxşısı. Sonra var, bundan əlavə var, U. U altdan xətt çəkir. Altdan çizgi. Altdan çizgi, görürsünüz, altına çizgi çəkdi. Bundan qarışdırmayın, bu başqa bir şey deməkdir. Altına çizgi olmasına baxmayın. Sonra buna var B var. B qalın yazır. Qalın. Bundan əlavə bir də var strong. O da qalın yazır. Yan-yana dedim ki, yəni qısa olsun. Bu da qalın yazır. Baxın. Bundan sonra B-rə qoyaq. B-rə. Aha. İndi də alt-alta geçsin ki, tam gözəl də görsənsin. Baxın qalın-qalın. İkisi də yəni eyni şeylərdir. Yəni belə. Sonra var bunlardan əlavə yazı üçün istifadə olunan H1. Sonra bunlardan var H2, sonra bunlardan əlavə var H3, sonra bunlardan var H4, sonra bunlardan əlavə var H5, sonra bunlardan əlavə var H6. Amma H7 yoxdur. Yəni istəsəz də yaza bilməzsiniz. Yəni gəlmir. İndi bunların içində olduğu rəqəmləri yazaq. 3, 4, H4-ə 4, H5-ə 5, H6-ya 6 yazsaq. Görəcəksiniz ki, bunlar başlıq üçün istifadə olunur. Yəni Wikipedia-da başda nəsə olur belə söz yazılır bu belə. Bunlar onlardır. Yəni H1 daha böyük olur. Sonra getdikcə 6-ya doğru gedir, balacalaşır. Yəni bu qədər. Yəni başqası yoxdur. Yəni biləcəyiniz hələ bunlardır. Düzdür, bir sizə çox gəlir bilirəm ilk dəfə öyrənənlər. Yəni bu onsuz da bir videonun içində sıxışdırmışam bunları. Yəni hamısını öyrənmək zorundasınız onsuz da. Amma hamısını birdən öyrənə bilməsiniz, heç bir narahatlıq yoxdur. Getdikcə öyrənə bilərsiniz. Sağ olun, salamat.